Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir HETV çıxıb. Zəhmət olmasa videoya sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 4 sot yarım torpaq sahəsində inşa olunub. Şəxsi özünə tikilmiş evdir. 2 mərtəbə 6 otaqdan ibarətdir. Sənədi kubzadı evin və torpağın. Ətraf tam yaşayışdır. Ev yerləşir Xəzər rayon Mərdəkan qəsəbəsində. Mərdəkana girişdə körpüyə yaxın məsafədədir. Ümumi qeyd etdiyim kimi 4 sot yarım torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. Qiyməti 170 min manat. Sənədi kubçadır. Ev şəxsi özünə tikilmiş evdir. İki tərəfdən girişi var. Sol tərəf qaraj kimi istifadə olunur. Daxil olaq evə. Həyətdə bir neçə meyvə ağacı da var. Və bu qapıdan da həyətə piyada girişi var. Ətrafı da tam yaşayışdır, yolu asfaltdır. Qiymət 170 min manat. Giriş isə də belə açıq qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Evin qiyməti 170 min manat, real alıcıya endirim mümkündür. Sağ tərəfdə bir otaq. İkinci yataq otağı. Və bu yataq otağının daxilində də hamam və sanitar qovşağı var. Və qonaq otağından sağ tərəfdə mətbəx yerləşir. Və burada mətbəx. Qalxaq ikinci mərtəbəyə. Bütün ev kamera sistemi ilə təchiz olunub. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə bir yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarlar quraşdırılıb hazırdır. İkinci otaq. Və burada üçüncü otaq. Mən elanı təkrarən yeniləyim. Xəzər rayon Mərdəkan qəsəbəsində 4 sot yarım torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət evi satılır. Ev şəxsi özünə tikilmiş evdir. Sənədi kubçadı evin və torpağın. Qiyməti 170 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.